Azərbaycanda hava şəraitinin kəskin dəyişməsi ayrı-ayrı ərazilərdə intensiv yağıntılarla müşayiət olunub. Yağan intensiv yağışlar nəticəsində Gəncə şəhərində bəzi fərdi yaşayış evlərinin zirzəmilərinə, həyat yanı sahələrə, küçə və prospektlərə yağış sularının dolması ilə bağlı Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə müraciətlər daxil olub. Müraciətlər əsasında Nazirliyin Gəncə Regional Mərkəzinin müvafiq canlı qüvvəsi və texnikası yağış sularının yığıldığı ərazilərə cəlb olunub. Gəncə şəhərinin bir çox ərazilərində su basması baş vermişdir. Belə ki, şəhərin Məsləhəti qəsəbəsi, Qızılqaya qəsəbəsi, Post qəsəbəsi şəhərin mərkəzi küçələrində su basması baş vermişdir. Dərhal regional mərkəzin xüsusi müəssisəsi xilasediciləri həyəcan siqnalı ilə qaldırılaraq baş vermiş ərazilərdə ərazilərə cəlb olunmuşlar. Regional mərkəzin 50 nəfərdən ibarət şəxsi heyəti işlərə cəlb olunmuşdur və bundan əvvəl regional mərkəzin tabeçində olan texnikalarda xilasetmə işlərinin aparılmasına cəlb olunmuşdur. Görülmüş tədbirlər nəticəsində əksər ərazilərdə suyun çəkilərək kənarlaşdırılması təmin edilib.